Mərkəzi Seçki Komissiyası tərəfindən Çingiz Qəmizadə, Rauf Arifoğlu, Hadır Əcəbli və Hüseynbala Mərələmovun qələbəsi ləğv edildi. Bu barədə qərarları Mərkəzi Seçki Komissiyasının bugün fevralın 13-də keçirilən iclasında qəbul ediblər. Fevralın 9-da Azərbaycanda növbədən kənar parlament seçkiləri keçirildi. Mərkəzi Seçki Komissiyası dairələr üzrə ilkin lider namizədlərinin adlarını açıqlayıb. Həmin nəticələrə görə yerlərin yarıdan çoxunu Yeni Azərbaycan Partiyasının təmsilçiləri qazanıb. Bir çox dairələr üzrə şikayətlər eşidilməkdədir. Mərkəzi Seçki Komissiyasından deyilib ki, bütün şikayətlər qanunvericiliyə uyğun araşdırılacaq. Fevralın 10-da ATƏT-in Demokratik Təsisatlar və İnsan Hüquqları Bürosunun rəhbərliyi etdiyi beynəlxalq müşahidə missiyası bu seçkilərlə bağlı ilkin rəyini açıqlayıb. Rəydə vurğulanıb ki, seçki günü baş tutan səsvermə prosesi müşahidə aparılan seçki məntəqələrinin 7%-ində mənfi qiymətləndirilmişdir ki, bu da kifayət qədər böyük sayı olduğuna görə ciddi prosedur çatışmazlıqlarının olmasının göstəricisidir.